ifaçı həmkarlarından fərqlənən Buray bu dəfə Instagram hesabı vasitəsilə fərqli görüntüsünü izləyicilərinin öhdəsinə verib. Bacısının videodakı əl işinə Nahidə salon adını verən pop ifaçı görüntüyə müftə saç kəsimi, hər cür kipir yeməyi, uşaq yedirmə, uçan boşqab təmiri, ilik nəqli kimi baməzə şərhlər də əlavə edib. Nahidənin əl işini bu cür təqdim edən Buraya hər kəsə belə bacı şərt. Qardaş, heyfin gəlsin o saçlara kimi rəylər də yazılıb. İstərsən yak, savur, dağıt beni yarala. Buram, buram. Dildən dilə at minib çapan sözləri, ekstravagant geyimi və izləmə sayına görə rekord qıran videoları ilə gündəmdən düşməyən Samiraldo yenə də göz önündədir. Star 2016 milli mükafatının təqdim etmə mərasimi və Azərbaycan gözəli yarışmasının final gecəsində iştirak edən stilist orada da gözdən, könüldən iraq qalmayıb. İlim ən məşhur siması adına layiq görülən Samiraldo mükafat aldığı görüntünü fanatlarının ixtiyarına verib. O gecənin aparıcısı Xatirə İslamın təbrikləri. Tebrikinin de yer aldığı videonu Samiraldo'nun bir günü hashtag ile paylaşıp. Paratların birincisi Amerikalı müğənni Katy Perry Mənim bədənim iqamətgahdır şərhli videosu ilə sözün əsl mənasında gündəm yaradıb. Cazibədarlığına bir az daha şirinlik əlavə etmək istəyən ifaçı görünür şüşə qabdan konfet dənəciklərini yeməklə 56 milyonluq izləyicisini heyrətləndirə bilib. Katy, şirinlik yaradacam deyə bəyaz dişlərini və sağlamlığını itirə bilərsən ha, ehtiyatlı ol. Oksana Rəsulova və aktrisa Təranə Əliyevanın Hüseynova bacıları kimi birlikdə qol qoyduqları video izləyicilərin əhvalına müsbət təsir göstərib. Vinni Pux rus çizgi filminin dublyajı rəqqəsənin mimikaları ilə daha maraqlı alınıb. Oksana, bəlkə rəqqəsəliyin daşını atıb dublyaj işinə keçəsən. Xatırladaq ki, bu onun Təranə ilə ilk paylaşımı deyil. Görüntüyə Oksana supersiz, dəqiq yuxuları təkərə düşüb, super alınıb kimi rəylərlə yanaşı. Oksana dünyada gördüyüm ən gözəl xanımdır. Başqa şəhərə gərək yoxdur məncə. Fikri də əlavə olunub. Evladını bir kənara qoyub, serialların saniyəsini ötürməyən bəzi analardan fərqli olaraq, müğənni Nazəninin qayğı keşan olduğunu Instagrama yüklədiyi videoları ilə bir daha sübut etdi. İfaçı, oğlu Orxanın görüntülərini paylaşaraq bir videoda Balım şəkil çəkir baxçada, digərində isə Orxanım qızı ilə oynayır, rəylərini əlavə edir. Demək olar ki, son iki gündür ancaq Orxanın baxçada çəkilmiş fotolarını paylaşan müğənni deyəsən yaman narahatdır. Sosial şəbəkələrdə daha çox əkizləri ilə fotolar paylaşan Emin Ağalarov vərdişini pozub deyəsən. İfaçı indidən 4, 7, 11 dekabrda ardıcıl olaraq Sankt-Peterburq, Doğma Bakı və nəhayət Moskvada keçiriləcək konsertlərinə hazırlaşır. Eminin paylaşdığı dəvət xarakterli foto və bu dekabrda əfsanəvi Davidla 3 möhtəşəm şou reallaşacaq şərhi sosial şəbəkə izləyiciləri tərəfindən maraqla qarşılanır. Jelipila. 230 mindən çox izləyicisi olan Rusiyalı aktrisa Anastasiyanın klip çəkilişindən sonraki anlarını əks etdirən video Instagramda maraqla qarşılanıb. İfaçı 18 saat fasiləsiz işdən sonra çox yorğun olduğunu, lakin buna baxmayaraq tezliklə klipin işıq üzü görəcəyinə sevindiyini bildirib. Əllərində içki, uğurlu işlərini qeyd edən dostlar videoda çılğınlıqlarından da qalmayıblar. Limuzində qeydə alınan görüntü Anastasiya sevərləri əməlli başlı coşdurub. Qalmaqallardan uzaq, şov biznesin alovu ilə ətəyini yandırmaqdan yan qaçan Samira bu dəfə Braziliyalı müğənni Telonin repertuarına müraciət edib. 2011-ci ilin hitini restoranlardan birində özünə məxsus tərzdə ifa edən müğənni hər zamanki xoş əhval-ruhiyyəsi və rəqsi ilə də diqqət çəkib.